Bakıda müştərilərin ciblərini təmizləyən fahişə saxlanılıb. Big Az xəbər verir ki, bu barədə Oxu Aza Xəzər rayon polis idarəsindən məlumat verilib. Bildirilib ki, əxlaqsızlıqla məşğul olan və şəxsi əmlakın oğurlanmasında ittiham olunan 32 yaşlı qadın 2019-cu ilin may ayında axtarışda olub. Polisə müraciət edən 4 şikayətçi qadınla görüşəndən sonra onların pullarının oğurlayıb aradan çıxdığını bildirib. Qadın daha öncə də oxşar cinayətə görə saxlanılıb, lakin sonradan azadlığa buraxılıb. Lakin hadisənin dəfələrlə təkrarlandığı üçün bu dəfə ona güzəşt olunmayacağı bildirilir. Qeyd edək ki, 500 manat civarında edilən oğurluq xırda sayılır və buna görə həbs cəzası nəzərdə tutulmur. Belə hallarda inzibati sanksiyalar tətbiq edilir. Cəmi 5 il öncə 100 manat civarında edilən oğurluqlar xırda hesab olunurdu. Lakin penitensiar müəssisələr dolu olduğundan cəza siyasətinin humanistləşdirilməsi çərçivəsində Respublikanın cinayət məcəlləsinə müəyyən dəyişikliklər edilib.